Salam əziz dinləyicilər. Yenə əvəzliyin ikinci bölməsində 21-30-cu suala qədər işləyəcəyik. Baxırıq has-dır. Has burada var olmaq yox, has to think, düşünməyə məcbur olmaq mənasında. Well, before making a decision, qərar verməzdən əvvəl yaxşı düşünməliyik, malı-məli kimi, has to, yəni must kimi fikirləşirik. Gəlirik indi mövzumuza. Has to, yəni tək tədqiq var. Biz bilirik ki, yəni all, əgər insan anlayışı bildirirsə, yəni everybody kimi, hamı, hər kəs mənasını ifadə edirsə, bunun xəbəri həmişə cəmdir. Both onsuz da həmişə cəmdir. Both of them, onların hər ikisi, çünki iki var burada. Dolayısıyla each of them, zaten demişdik ki, each of'un xəbəri həmişə təkdir. Each of them onlardan hər biri. Və ya törəmə əvəzləri, yəni həmişə xəbəri təkdir. Çünki zaten o həm ki, one, body və thing sözləri təklik ifadə edir. Növbəti sualımıza baxaq. Bu da maraqlı sualdır. Burada artıq other məsələsi var. Bu, əslində, bir mənada asandır. Deməli, məsələn, some-dır, place-dir. Burada da qeyd eləmişik. Some-la isim arasına, any ilə isim arasına, every ilə isim arasına, no ilə isim arasına ağla gələcək ilk söz other sözüdür. Digərləri işlənməz. Zaten some özü bir determiner olduğuna görə, bir təyin edici olduğuna görə some the mümkün deyil. Bu bir. İkincisi, others, yəni ki, hansı ki, bu s alıb artıq, bu elə bir mənada isimləşib digərləri. Digərləri, yəni bundan sonra bir də isim gətirə bilmərik, yəni places sözünü gətirə bilmərik. Yəni dolayısıyla others-dan sonra isim işlədə bilməli. Çünki artıq o özü bir mənada isimləşib. Another, burada an artiklını kimi fikirləşsə, another-dan sonra həmişə sayıla bilən tək isim gəlməli. Məsələn, another book, another place olacaq. İşin qısası, yəni bunlar arasında zaten ilk ağla gələn other-dır. There are some other places I'd like to see. Görmək istədiyim bəzi başqa yerlər də var kimi qeyd edirik. The offices on sides. Sides deyilsə, cəmdədir. Another demişdik, sayıla bilən tək isimdən işlənir. Every, həmişə sayıla bilən tək isimdən işlənir. Both, cəmdən işlənir. Yəni, bu ola bilər. Each, yəni, sayıla bilən tək, every ilə eyni məntiqdədir. Sayıla bilən tək. Others-dan sonra zaten isim gəlməz. Dolayısıyla both sides of the street. Deməli, küçənin hər iki tərəfindəki idarələr, ofislər boş idi olacaq. Bu da yəni sides-dir. Ağlımıza ilk both gəlir. You can park on both sides of the street. Küçənin hər iki tərəfində park etmək olar. Növbəti sualımızda, yəni of-la verir, isim cəmdə amma xəbər təkdir. Xəbər təkdirsə avtomatik both sum-ı çıxırıq, hətta all olsa onu da çıxasıydıq. Yerdə qalır each, everyone ayrıca və either. Bunlar bəli, of-la işlənə bilir, xəbəri təkdə olur. Cümlələrə belə baxsam, məsələn, each of the participants has a chance of getting a good job. İştirakçıların hər birinin yaxşı iş əldə etmə şansı var. Növbəti sualımızda da eyni məntiq. Of students, amma xəbər təkdir. Yəni, both bilirik ki, cəmli ifadə edir. Some da oldu, cəmli ifadə edir. Amma each və one of the students has individual tests to do. Hər bir şagirdin edəcək fərdi testləri var olacaq. Növbəti sualımızda of-la bilirik ki, törəmə işlənmir. Can any of you ola bilər, some of you ola bilər, offer your seat to that old man? Bu da hər hansı bir yəqin ki, mənasında işlənəcək, yəqin ki, any ilk ağlımıza gələndir. Amma baxaq, there is place, isim var burada.
Biz bilirik ki, isimlə biz törəmə işlədə bilmərik. Anything ya da please mənasız bir şeydir zaten. Can any of you offer your seat to that old man? Bu yaşlı adama hər hansı biriniz, yəni sizlərdən hansısa biriniz yerini verə bilər? There is no place to sit on. Oturmağa başqa, oturma yeri yoxdur. Yəni ki, yer verin deməkdir. No place. No da bilirik ki, hər cür isimdən işlənə bilər. Bu da yəni ki, eyni məntiqdir. Can any of you, zaten of burada verilibsə, biraz daha rahat veriblər variantları. Törəmələr avtomatik çıxırıq. Can any of you help me? Hər hansı biriniz mənə kömək edə bilərsiniz. There is something I can't understand. Başa düşmədiyim nəsə var deyir. Hə, bəzən ola bilər ki, uşaqlar bu can't fikirləşir ki, bu inkardadır. Ona görə bura anything falan xeyir. Bu, aslında bir mənada belə deyək, budaq cümlədir. Yəni ki, bu cümlələr ayrı-ayrı cümlələrdir. Yəni, bir sadə cümlənin içində deyil kimi də fikirləşə bilərik. Zaten ifadə kimi də çox eşidərsiniz. There is something I want to do ya da I don't want fərqi yoxdur. Yəni, orada inkarın həmin əvvəlki cümləyə bir təsiri yoxdur. Hər iki vəziyyətdə işlətmək olar. Növbəti sualımız, when we came in, içəri girəndə, was at the table. Burada deməli, xəbər təkdir. İnsan anlayışı bildirəcək, hər halda masa arxasında oturulubsa, hər kəs, yəni, mənasındadır. O da bilir ki, hamı mənasında xəbərini cəmdə qəbul edir. Amma törəmələr əlbəttə ki, təkdə olacaq. İkinci tərəfə baxırıq. İkinci tərəfdə də təklik var. Yəni, insanların yəni nəzərdə tutulur, hamı nəzərdə tutulur, yəni all yəni bilirik ki, xəbəri cəmdir. When we came in, deməli, everybody was at the table, içəri girəndə, daxil olanda, hər kəs masa arxasındaydı, amma nobody was eating, amma heç kim yemirdi. Növbəti sualda xəbərin birincisi cəm, ikincisi təkdir. Dolayısıyla birincisi cəmdirsə, biz törəmələri qoya bilmirik. İkincisi təkdirsə, insan anlayışı ifadə edirsə, zaten every tək başına işlənməz. Every onsuz da mütləq özündən sonra isim tələb eləyir. All demişdik ki, insan anlayışı ifadə edirsə, yəni xəbər cəm olmalıdır. Dolayısıyla budur. Gəlin cümləyə baxa. All were present, yəni hər kəs oradaydı, iştirak eləyirdi. But no one was eager to speak about the incident. Amma heç kim hadisə barədə danışmağa istəkli deyildi. Olacaq.